Kreditlə ev axtarsan, əlində də büdcən azdır, istəmirsən ki, gedib bir mərtəbəli, iki otaqlı, üç otaqlı ev alasan. Bax, ilk öndəş 60 min verirsən, 40 ayda 1000 manatdan. Общий evin qiyməti gəlir çıxır kreditdən 100 minə, amma belə əlində büdcən varsa, nəqd qiyməti 95 min manat. Hələ belə təklif yox da, 40 ay sizi gözləyirik, 5 min üstünə faiz gəlir. Bax, dəyərli izləyicilərimiz, səliqəli, bax belə bir səliqəli gördüyünüz kimi geniş həyətyanı sahəsini görə bilərsiniz. Evimiz də birdən fikirləşərsiniz ki, ərazi baxımından pis yerdədir. Xeyr. Masazır qəsəbəsində 3 mərtəbəlilər deyilən ərazinin tam arxasında. Ətrafında olmayan iaşə obyekti yoxdur. Fitness zalından tutmuş kursuna kimi, məktəb bağçasına kimi, marketi, hər bir şeyi var, dəyərli izləyicilər. Hər bir iaşə obyekti var. Gördüyünüz kimi səliqəli geniş qonaq otağımız. Burada yerləşir evimizin mətbəx hissəsi. Sanuzerimiz. Gördüyünüz kimi səliqəli sanuzerimiz. Pilləkənin altına gələcəyə doğru qardırop yığa bilərsən. Qalxıram ikinci mərtəbəmizdə sizlərə yaxından tanış etməyə. Bu arada birinci və ikinci mərtəbənin arası tam monolit beton. Pilləkənlərimiz betondandır, qıraq əşyalıq dəmirlikdəndir. Və pilləkənləri qalxa-qalxa sağ hissədə görə bilərsiniz ki, sanuzerimizi və ayrı-ayrılıqda da 3 yataq otağından ibarətdir. Burada bir yataq otağı, bütün pəncərələrin qarşısı açıqdır. Otaq bölgülərimiz də səliqəli bir şəkildə aparılıb evimizdə. Burada ikinci yataq otağımız və sonuncu bir qonaq otağı genişliyində üçüncü yataq otağımız ki, buradan da eyvana keçid üçün yer var.